Casting profilinə necə daxil olmaq olar? İlk öncə axtarış hissəsinə casting az yazırsınız. Açılan pəncərədə giriş yazısına tıklayırsınız. Sizdən nömrə və kod istənəcək. Qeydiyyatdan keçdiyiniz nömrəni qeyd edirsiniz. Həmin nömrəyə gələn kodu isə SMS kod hissəsinə daxil edirsiniz və bununla da rahat şəkildə öz profilinizə giriş etmiş olursunuz. İlk öncə sizi şəxsi məlumatlarınızın yerləşdiyi səhifə qarşılayır. Şəxsi məlumatlar yazılan hissəni sola sürüşdürərək bilik, bacarıqlar, maraqlar, portfolio, şəkil, video, əlaqə məlumatları haqqında yazdığınız qeydlərə düzəlişlər edə bilərsiniz. Əgər profilinizə yeni şəkil əlavə etmək istəyirsinizsə, şəkil video hissəsinə daxil olursunuz, şəkil seçin hissəsinə tıklayırsınız və fotoğraf arşivini basdıqda qaleriyanız açılır, istədiyiniz şəkli yükləyə bilərsiniz. Profil şəklinizi dəyişmək istəyirsinizsə, seçdiyiniz şəkillərin üzərindəki ulduz işarəsinə tıklayırsınız. Qırmızı ilə seçilən şəkil profil şəklinizə çevrilir. Portfolio hissəsində isə iştirak etdiyiniz çəkilişlərin linkini yerləşdirmək mümkündür. Eyni qaydada əlaqə məlumatlarınızda da dəyişiklik edə bilərsiniz. Şəxsi məlumatlarınızda səhvliyə yol vermisinizsə, bunu da asanlıqla dəyişdirmək mümkündür. Profilinizin peşəkar görünməsi və daha çox təklif almaq üçün yerləşdirdiyiniz məlumatların düzgünlüyündən və əlaqə məlumatlarının işlək olmasından əmin olun.